Ölkədə manatın məzənnəsi ilə bağlı yeni qərarı şərh edən Mərkəzi Bankın sədri Elman Rüstəmov əhalini təşvişə düşməməyə çağırıb. Dövlət televiziyasına müsahibə verən Elman Rüstəmov bildirib ki, manatın ucuzlaşması əhalinin gəlirlərində 1% qəpik qədər hiss olunacaq. O deyib ki, manatın ucuzlaşmasına görə əhalinin narahatlığı və yarançılığı üçün heç bir səbəb yoxdur. Yəni, başqa ölkələrin, dövlətlərin təcrübəsinin əksinə, tam əksinə olaraq, biz kəskin devalvasiya haqqında buna getmədi. Çevirlik deməli qəpiyin 1% səviyyələrində olan birdir. Və bir daha dedim ki, əhalinin seçimi var. Bu əhalinin hüququ, yəni öz vəsaitlərini hansı valyutada saxlayır? Bu əhalinin seçimi. Bilirsiniz, o hal pisdir ki, seçim yoxdur.